uşaqlarda səs və eşitmək istəyir. Görüntülü danışıq. Həkim deyir ki, mənə daha çox təmiz havada olmaq lazımdır. İlkində bir dənə çöp də yoxdur. Amma arvadının balaca bir şirkəti var. Sən çox dəyişmisən. Məni siz dəyişmisiniz, bibi, siz. Özümə paltar alıram, öz pulumdan şikayət eləyirsiniz. Düşünürəm, bəlkə qayıtmadı. Mən də çıxım, gedim rayona. Öz maşınla sənə yola salaram rayona. De ki, sən rahat çıxıb gedə biləsən. Dayınız Namiq İsrafilovla bağlı, bizimlə bölməyə getməlisiniz. Ata Ocağı, 1 oktyabr, saat 22-də, Xəzərdə.